Salam maarifçiler, mən Arif Qərim. Yeni videomuzda hoş gördük yalnızca. Min illərdir yaşadığımız planetin quruluşu ilə bağlı müxtəlif fərziyyələr irəli sürülmüşdür. Onlardan biri də oyuq dünya nəzəriyyəsidir. Düz dünya nəzəriyyəsindən fərqli olaraq, oyuq dünya nəzəriyyəsində dünyanın kürə formasında olduğu qəbul edilir. Lakin qütüblərdə oyuqlar olduğu deyilir. Bu oyuqlar bir qapı, bir darvaza kimi yerin daxilində yeni bir dünyaya açılır. Və bu dünya Agarta adlanır. Oyuq dünya nəzəriyyəsinə görə yerin içərisi boşdur. Bəli, yenə də orada bir nüvə var. Lakin bu nüvə yer kürəsinin içərisində mövcud olduğu güman edilən Agarta üçün istilik və işıq mənbəyidir. Özünə məxsus ekosistemi var. Eyni zamanda bu gizli yeraltı dünyada milyon il əvvəl nəsli kəsilmiş canlılar var. Bəs deyə bilərsiniz bu nəzəriyyənin Hitlerlə, Almanlarla nə əlaqəsi var? Hitlerin müharibənin sonunda ölmədiyini Stalin'də, Churchill'də, həmçinin Truman'da yaxşı bilirdi. Hitlerin Argentinaya getməsi barədə yazılanları çoxları ciddi qəbul etmir. Amma bir versiyaya görə o, Argentinadan sonra Antarktidada yaradılmış əlçatmaz yeraltı bazaya köçmüşdür. 211-ci baza. İran və Türkiyə kəşfiyyatında belə bir informasiya var ki, Hitler müharibədən sonra bəzi siyasi liderlərlə görüşlər keçirib. Stalin görüşə göndərdiyi adam vasitəsilə sonra nə olacaq sualını vermişdir. Hitler müharibənin sonunda Amerikadan sığınacaq istəmişdi. Liderlərin Tehran görüşündə də bu məsələlər müzakirə edilmişdir. Müharibədən sonra Hitler ölümünü simulyasiya edib yoxa çıxır. Almanların Antarktidada yaratdıqları yeni Şivabi adlı yaşayış məkanı var ya da çoxları eşidib. Amma əsl informasiya daha dərin və daha maraqlıdır. Əfsanəvi Papanin Slava adlı hərbi gəmi dəstəsi ilə Kraliça Mod sahillərinə yanalır. 1946-47-ci illərin ayrıcında Amerikanın Admiral Baird'in başçılığı ilə hərbi ekspedisiyası tədqiqat etmək adı ilə, amma əslində Almanların bazasını ələ keçirmək üçün Antarktidaya yaxınlaşanda Rus gəmləri artıq bu sularda gəzişirdi. Baird öz gündəliyində yazır ki, Antarktidada onlara kimsə yaxud nəsə hücum elədi. O, hücum çəkən qüvvələrin kimliyini müəyyənləşdirməkdə aciz idi. Çünki bu döyüşdə suyun içindən birbaşa havaya qalxan diskvari uçan gəmlər heyrətamiz güclü olan silahlar iştirak edirdi. Əvvəl Amerikalıları Rus qırıcı təyyarələri qarşılaymış. Amma Amerikalılar daha güclü idi və Ruslar məğlub olmağa başlayanda hardansa kömək gəldi və suyun altından qərbə uçan obyektlər çıxıb çox qısa müddətdə döyüşün taleyini həll etdi. 20 dəqiqə ərzində Amerikanın bura göndərdiyi hərbi qüvvələr darmadağın edildi. Buradan qəribə bir sual əmələ gəlir. Bəyəm Ruslar Almanların 211-ci bazasını müdafiə edirdi? Sanki Amerikalılar Almanların bazasını ələ keçirməyə gələndə hansısa qüvvələr buna mane oldu. Admiral Baird'in fikrincə, bunlar yeraltı zavodlarda yeni texnikaya yələnmiş Almanların istehsal etdikləri uçan obyektlər idi. Bu uçan obyektləri Almanlar bu qədər qısa bir zamanda mı yaratmışdılar? Bu fərziyyələrdən yalnız biridir. Əməliyyata başçılıq edən Admiral Baird bilirdi ki, burada gördüklərini dilinə gətirsə, onu yenə cəmiyyətdən uzaqlaşdırıb dəlxanaya salacaqlar. Onun böyük cəhdlə gizlətdiyi gündəliyini isə 2003-cü ildə bacısı tapır və dərc etdirir. Buradan oxumaq olur ki, hələ 1926-cı ildə başqa bir Antarktida tədqiqatçısı ilə buzlaqların üstündən uçarkən qəribə əhvalat baş vermişdi. Onların yanacağı yalnız şimal qütbünə çatacaq qədərində idi. Amma onlar gözlənilmədən geri qayıdırlar. Buzlaqları gəzib gəldikdən sonra onların hər ikisi susurdu. Az keçmiş tədqiqatçılardan biri sirli şəkildə öldürülür və onun ölümündə günahkar Antarktidaya yol yoldaşı olmuş dostu bilinir. Yalnız bu cür imtihanından keçmiş Baird-ə 1947-ci ildə hərbi donanmaya başçılıq etmək icazəsi verilir. Antarktidaya rəsmi səfərindən sonra dedikləri onun 1926-cı il səfərindən xəbər verən gündəliklərinə inanmağa əsas verir. Birinci səfərdə onlar təyyarədə uçurmuş və birdən gözləri qarşısında dağ silsiləsi görünür. Onlar burada azıb qalır, çünki cihazlar işə düşmür. Duman çəkiləndən sonra tədqiqatçılar burada otlayan mamont sürülərini görür. Hər ikisi dəli olduğunu düşünməyə başlayır. Sonra iki uçan disk onları araya alıb enməyə məcbur elədi. Yerə indikdən sonra onlara dünyanın bütün dillərində sərbəst danışa bilən adamlar yaxınlaşdı. Onlar, təbrik edirik, siz Agartaya gəlmişsiniz, dedilər. Qarşılayanlar buzlaqlar arasındakı boşluqlarda həyat sürən irqin nümayəndələri idi. Bütün dünyanı gərginlik içində saxlayan ilmunatlar, yerin təkindəki boşluqlar və burada yaşayan sivilizasiyalar barədə məlumatlıdırlar. Yerin altında ya təbii ya da süni yolla yaradılmış günəş hər yeri işıqlandırır. Burada yaşayan sivilizasiyalardan biri ağdərli irqin nümayəndələrdir. İndi alimlər fərz edir ki, yer üzündə dolaşan uçan boşqabların əksəriyyəti gəlmə deyil, elə yer sakinlərinə aiddir. Agarta sakinləri ilə görüşdə Antarktidanın qonaqları təxminən belə bir söhbətin iştirakçısı olur. Biz sizi izləyirik, amma bizim öz həyatımız var. Sizin işinizə qarışmaq fikrimiz də yoxdur. Biz görürük, sizdə elə adamlar var ki, bizim nailiyyətlərimiz onlara lazımdır. Bunları sizə versək, sizin üçün daha da ağır olacaq.
öz bildiyiniz kimi inkişaf edir. Ştatların prezidentinə çatdırın ki, sizin gələcəyiniz yoxdur. Texnogen sivilizasiyanı inkişaf etdirməkdə davam etsəz, bu sizi yoldan azdıracaq. Bəşəriyyət məhv olacaq və onda bir ovuz adam sağ qala biləcək. Biz həmin vaxtda sizin köməyinizə gələcəyik. Bu sonuncu cümlələr sizə yəqin ki, nələrsə xatırlatdı. Bəlkə dinlərdə gözlənilən müqəddəs insanlar, Həzrəti Mehdi, Həzrəti İsa və ya Şumerlərin gözlədikləri Anunakilər elə bu yeraltı dünyasında yaşayırlar. Bəzi mütəxəssislər 3-cü reyxin nəhənglərini Antarktidada bakterioloji silah hazırlamaqda ittiham edir. Alman faşistlərinin Antarktidaya marağına və 1936-cı ildən buraları tədqiq etməsini hamı bilir. Yeni Şivabi adlandırılan ərazilər reyxin bir parçası sayılırdı. 1943-cü ildə Gross Admiral Karl Dennis'in ağzından qəribə bir ifadə çıxdı. Alman sualtı donanması fəxr edir ki, yer üzünün başqa bir nöqtəsində də Führer üçün alınmaz bir qala yarada bilir. Bura yüklər əsasən sualtı gəmlərlə daşınırdı. Tarixçilər yazır ki, müharibənin sonu məlum olduqda, almanlar bütün gəmlərdə olan torpedaları götürüb, yerinə müxtəlif naməlum yüklər yığıb harasa daşıyırdı. U-530 adlı sualtı gəminin komandiri Wilhelm Bernhard 1945-ci ilin aprelin 15-də 3-cü reyxin əmanətləri və Hitlerin şəxsi əşyaları yüklənmiş yekişləri Antarktidaya çatdırdı. Deyilənə görə daha bir sualtı gəmi U-977 Heinz Schäfer'in komandanlığı altında güya ki Hitlerin və Eva Braun'un külünü Antarktidaya çatdırıb. Heç kim bu iki kaptanın Antarktidaya çatdırdıqları əmanətlər barədə verdiyi izahata inanmır. Hitler və onun arxivi barədə şayələr artdıqca alimlər rahat dayana bilmir və bu məlumatları ələ keçirmək üçün Antarktidanı ələk-vələk edirlər. Buzlaqlarda fəaliyyət göstərən bazaların elmi tədqiqatı tərəfindən başqa bir missiyası da olduğunu hamı çox yaxşı bilir. Çünki Almaniyanın gözlənilən arxivlərini hələ ki heç kim tapmayıb. Müharibəni uduzduqdan sonra almanlar Antarktidadakı fəaliyyətini gücləndirirdilər. Bu, almanlar üçün 4-cü reyxin bir növrəsini qoymaq üçün vacib məsələ idi. 20 milyon il əvvəl formalaşmış yeraltı göl, Führer və onun həyat yoldaşının sonuncu ünvanı olmalı idi. Bəziləri fərz edir ki, Führer və həyat yoldaşının bədəni gələcəkdə DNT vasitəsilə klonlaşdırılmaq üçün bura gətirilərək dondurulmuşdur. Sirli baza 211 barədə məlumatları bütün ölkələrin kəşfiyyat idarələri tam ciddiliyi ilə qəbul edirdi. Hitlerin məsələyə bu qədər maraq göstərməsi əbəs yerə deyildi. Alman İrq Araşdırmaları və Təhsil Dərnəyi Ahnenerbenin prezidenti Hermann Wirth tərəfindən Hitlerə təqdim olunan bir hesabat var. Bu hesabatda deyilir: "Mənim Führerim, ruhani mərasimimiz tərəfindən çağırılan böyük Alman ruhu bizə dedi ki, dünya içəridə boşdur və mərkəzdə bir günəş işıq saçır. İçəridə bir həyat var, bir mədəniyyət yaşayır. Ali missiyanız yalnız dünyanın səthini deyil, içini də fəth etməkdir." Tarixdə dövlət tərəfindən rəsmi olaraq dəstəklənən yeganə sehirli və mistik araşdırma komissiyası olan Ahnenerbe dünyanın ən güclü dövlətlərinin kəşfiyyat vahidləri tərəfindən araşdırılır və sirlərindən xəbərdar olmağa çalışılır. ABŞ-ın texnologiyada sıraç etməsinə səbəb olan inkişafın Ahnenerbenin qismən deşifre olunduqdan sonra yaşandığı deyilir. Hamı Hitlerin mifik Şambala barədə lap sayıqladığını da bilirdi. O, paralel dünyaya çıxış və ola bilsin ki, ölməzliyin sirrini axtarırdı. Führer Tibet'e ekspedisiyalar göndərir və öncə görməli olan adamlarla əlaqəsini kəsmir, onların məsləhəti olmadan bir addım da atmırdı. Çünki qədim mətnləri öyrənən Hitler oxumuşdu ki, yer kürəsinin içi boşdur və burada yaşayışa uyğun torpaqlar, hətta sivilizasiyalar da var. Müharibə bitəndə Hitlerin ölümü inandırıcı olmadığından hamı dərhal onu axtarmağa girişdi. Amma qitə ətrafında bütün araşdırmalar gəmi və təyyarələri məhvi ilə bitirdi. Qarşı durmadan sağ çıxan Amerika əsgərləri heyrətlərini gizlədə bilmirdi. Buzlaq altından əsl uçan boşqablar havaya qalxırdı. Gəmlərimizi göz qırpımında dağıdan, yandıran nəsə naməlum şualar buraxırdı. Bəziləri uçan boşqabların üstündə svastika olduğunu da deyirdi. Bu inandırıcı deyildi. Axı həmin vaxtlar yer kürəsində uçan boşqab yaradacaq texnika yox idi. Svastika işarəsi onların almanlara məxsusluğunu sübut etmirdi. Əksinə, bu simvolun hələ qədim zamanlardan bura başqa sivilizasiyalar tərəfindən ötürüldüyünü göstərir. Almanlarsa sadəcə işarəni onlardan mənimsəmiş ola bilərdilər. Zaman keçir, amma Antarktidanın, o yox dünyanın sirri açılmırdı. 1973-cü ildə məşhur səyyah Jacques-Yves Cousteau'nun komandası Antarktida sahillərinə lövbər saldı. Bütün dünyanın seyr etdiyi məşhur televiziya aparıcısı, səyahət filmlərinin rejissorunun çəkilişlərini hər kəs tanıyırdı. O da Hitlerin sirri şəhərini axtarmaq niyyətində idi. Amma onun komandasının bütün üzvləri həlak oldu. Rus alimlərinin də ekspedisiyası həmin taleyi yaşadı. ABŞ, Argentina və Çinlə radiolokasiya stansiyaları Antarktidada bir sahildən obisinə şütüyən qəribə obyektləri izləməkdən başqa heç nə edə bilmirlər.
planetin qütblərində hansısa bir ciddi məsələnin olmasını alimlər çoxdan qəbul edib. Çünki planetin infraqırmızı və ultrabənövşəyi fotolarında qütblərdə açıq aydın basıqların, oyğuların olması nəzərə çarpır. Bəzi alimlər düşünürlər ki, bunlar bir portaldır, qara dəlişlər kimi. Bəziləri hətta daha irəli gedərək deyirlər ki, bu dəlişdən keçsək bir neçə saniyə ərzində Vegas ulduzuna çata bilərik. Belə dostlarım, oyuq dünya nəzəriyyəsi və Hitlerin son pənah yeri olan Agarta haqqında videomuzu izlədiniz. İnşallah ki, video ürəyinizdə olmuşdur və unutmayın ki, bu bir fərziyyədir, həqiqət deyildir. Və fərzi olması da bunun həqiqət ola bilməyəcəyi anlamına gəlmir. Dünyamız sirlərlə doludur. Bu sirlərdən az çox agah olmaq üçün kanalımıza abunə ola, videolarımızı bəyənib, yorumlarda fikirlərinizi yazmağı unutmayın. Sizinlə mən Arif Qərib idim. Növbəti videolarda görüşmək ümidilə. Allah'a emanət olun.